Müharibələr çox olub tarixdə, münaqişələr olub. Elə hallar olub ki, xalqlar bu istila ilə, işğalla barışmış olublar. Boyunlarını büküb, əyilmiş olublar. Amma bizim xalqımız həmişə başını dik tutub. Həmişə biz bir arzu ilə, bir fikirlə yaşamışdır ki, gün gələcək biz ədaləti bərpa edəcəyik. Xalqımızın üstündən o məğlub edilmiş sözü atacağıq və qürurlu xalq kimi, müzəffər xalq kimi yaşayacaq və bu gün gəldi.